Bax bu cür hörmətli tamaşaçılar, indi Lalə gördünüz, götürüb telefonu əlində. Makyajına nəzarət edir, düzgün yoxdur. Xanımlar daima gözəl görsənməyə çalışırlar, bu da normal bir məqamdır. Biz Mən də başa düşmürəm ki, o insanlar var ki, deyinirlər ki, xanımlar neçə saatda bəzənirlər, salonlarda qalırlar falan filan. Xanımdır da, olmalıdır da, özünə baxmalıdır, gözəl olmalıdır. Çox adam var ki, səbirsiz mənim. Mən məsələ tərəfdarı deyiləm, saatlarla gözləmək filan, vaxt itkisi dər aldı. Amma nəticə çox gözəl olur, yox göz oxşuyur. Bir dəqiqələr yoxsa saatlar? Saatlar. 2 saat, 3 saat belə gözləyəm olur. Bəli, olur, çəkir. Ya bu da çox ciddi problemlərə yol açır. Amma nəticə? Gedəcəyin yerə gecikirsən, vaxtında çata bilmirsən. Bütün toylara gec gedib çıxırsınız, siz də bizim kimi yəqin. Şay, xanımlar elə ona görə bəzənirlər ki, bizim üçün gözəl görsənsinlər. Bizim dərimizdən nə gəlir? Sadəcə səbirli olmaq və onları gözəlliyinə dəyər vermək qiymətləyir. Çünki xanımlar bilirsən də, hansı orqanlar ilə daha çox əsaslığa qapılırlar. Qulaqları ilə bu söz dedin, olur, hər şey əla. Yadında qalsın, məsələ. Bütün xanımlar üçün və bütün gözəl görsənmək istəyənlər üçün makyajla bağlı olan sürət. Bəli, makyajın sirləri. Bugün sən də gözəl. Təşəkkür edirəm. Kreminiz və ya göz kölgəniz bahalı ola bilər. Amma makyaj fırçalarından təyinatına uyğun istifadə etməsəniz, istədiyiniz mükəmməl görünüşə sahib ola bilməyəcəksiniz. Buna görə də makyaj fırçalarını düzgün seçmək vacibdir. Tonal krem üçün olan fırçalara diqqət eləməliyik ki, çox yumşaq olmasın ki, üzdəki tonal kremi rahatçılıqla yaya bilək. Digər belə bir fırçamız var, allıq üçündür. Buna diqqət eləməliyik ki, çox da qalın olmasın ki, üzdəki allığı yaymayaq. Sonradan əziyyət olur, ona yığmağımıza ehtiyac qalır. Bu fırça gözün üstündə olan kölgəni yaymaq üçündür. Və son olaraq belə bir fırçaya ehtiyacımız var, highlighter-ı yaymaq üçün. Tonal kremlər üçün cotüklü və yastı fırça seçmək tövsiyə edilir. Kişan fırçası isə kifayət qədər yumşaq və xovlu olmalıdır. Ardıcı çəkmək üçün fırçaların sıx xovlu olması məsləhətlidir. Göz kölgələri üçün zəxırda tüklü fırçalardan istifadə edilir. Qaş fırçasının bir tərəfində kiçik daraq, o biri tərəfində isə co tüklü xov olmalıdır. Mayeli bucaq formasındakı kiçik fırçalardan isə göz layneri çəkə və ya qaşları rəngləyə bilərsiniz. Fırçaların təmizliyinə riayət etmək isə ən əsas məqamdır. Elə fırçalar var ki, onlar hər istifadədən sonra yuyulmalıdır. Misal üçün, tonal krem üçün olan, korrektor üçün olan, liner üçün olan fırçalar hər dəfə yuyulmalıdır. Digər fırçalar, onlar misillər suyunun hər istifadədən sonra təmizlənməlidir. Fırçalardan əlavə belə bir süngərdən də istifadə olunur. Təmizləməsi bunu sabunla yumaq olar. Bu vasitələr soyuq su ilə təmizlənməlidir. Belə olan halda onlar uzun müddət istifadəyə yararlı olur. Nərmin Qocamanlı, İlkin Məmmədov, Rəşidə Zülfüqarova, Tili Səhər.